Göygöldə yol nəqliyyat hadisəsi baş verib. APATV-nin yerli bürosunun məlumatına görə hadisə rayonun Quşqara kəndi ərazisində qeydə alınıb. Belə ki, hərəkətdə olan KAMAZ markalı yük maşını ilə VAZ 21015 markalı minik avtomobili toqquşub. Qəza zamanı bir nəfərin xəsarət aldığı bildirilir. Minik maşını isə yararsız hala düşüb. İlkin məlumata görə qəzaya səbəb avtomobillərdən birinin digərinin qarşısına çıxması olub. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Səfər, APATV, Göygöl.